Hər vaxtınız xeyir olsun Vəfa. Sizi və tamaşaçıları salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi gecə saat 3 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə paytaxtın Qaradağ rayonu Lökbatan qəsəbəsi Qobu Park 1 yaşayış kompleksi ərazisində yerləşən yaşayış binalarından birində baş vermiş yanğın hadisəsi ilə bağlı məlumat daxil olub və məlumatla əlaqədar olaraq dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilas etmə xidmətlərinin qüvvələri cəlb olunub və yanğın söndürənlər tərəfindən 9 mərtəbəli yaşayış binasının 7-ci mərtəbəsində yerləşən mənzildə baş vermiş yanğın genişlənməsinə, o cümlədən digər mənzillərə keçməsinə imkan verilmədən qısa müddətdə söndürülüb və yanğın nəticəsində ümumi sahəsi 45 kvadrat metr olan 2 otaqlı mənzilin mətbəxinin və dəhlizinin yanan konstruksiyaları 13 kvadrat metr sahədə yanıb və təəssüflər olsun ki, yanğın zamanı 4 nəfər həyatını itirib və onlardan ikisi uşaqdır, azyaşlıdır və hadisənin digər maraqlı məqamı ondan ibarətdir ki, hadisə şahidlərinin sözlərinə görə yanğın hadisəsi 7-ci mərtəbədə baş verib və tüstü yuxarı qalxaraq 9-cu mərtəbəyə qədər qalxıb və ölüm hadisəsi də məhz 9-cu mərtəbədə qeydə alınıb. 9-cu mərtəbənin 2 ayrı yaşayış məkanında qeydə alınıb ölüm hadisəsi. İki azyaşlı və bir ana olmaqla dünyasını dəyişib və digər yaşayış mənzilində də bir nəfər dünyasını dəyişib Vəfa. Və bir daha qeyd etmək istəyirəm ki, yanğın Qaradağ rayonunun Lökbatan ərazisində Qobu Park 1 yaşayış massivində qeydə alınıb və hadisə 9 mərtəbəli binanın 7-ci mərtəbəsində qeydə alınıb. Bundan əlavə vurğulamaq istəyirəm ki, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarından əlavə olaraq Baş Prokurorluqdan da əməkdaşlar hadisəyə cəlb olunub və bununla paralel olaraq təcili yardım xidməti və digər səlahiyyətli şəxslər də buradadır. Vəfa, hal-hazırda siz də görürsünüz elə kadrlardan biz çalışırıq bacardığımız qədər kadrlardan göstərməyə çalışırıq. Baxın, hadisənin 7-ci mərtəbəsində qeydə alınıb binanın. İndi yanğın hadisəsinin baş vermə səbəbinin müəyyən olması istiqamətində işlər aparılır və müvafiq ekspertiza qrupu hadisə yerinə cəlb olunub. Vəfa, bir də bundan əlavə olaraq qeyd etmək istəyirəm ki, ilkin ehtimallara görə hadisə qazdan partlayış baş verməsi səbəbilə meydana çıxıb, yaranıb. Amma bu təbii ki, ilkin ehtimallardır. Daha dəqiq məlumatı, daha detallı məlumatı və daha dolğun məlumatı isə artıq ekspertiza qrupunun müəyyənləşdirdiyi belə deyək qərarlardan sonra bəlli olacaq. Vəfa, hal-hazırda bizim hadisə yerindən çatdıracağımız son məlumatlar bundan ibarətdir. Mən sözü yenidən sizi ötürürəm və növbəti saatlarda hadisə ilə bağlı belə deyək, müəyyən irəliləyişlər olarsa yenidən tamaşaçıların diqqətinə çatdırmağa çalışacağıq. Zeynəb, təşəkkür edirik. Çox sağ olun ətraflı məlumata görə və vurğulayım ki, hazırda bizim birbaşa bağlantımız Lökbatan ərazisindən Qobu Park 1-ci yaşayış massivində idi və gecə saatlarında bu ərazidə elə hazırda canlı yayımda təqdim etdiyimiz binada yanğın baş verib. Deyilənə görə yanğın 7-ci mərtəbədə baş verib, amma ölüm faktı 9-cu mərtəbədə qeydə alınıb.